İtöncü transfer xəbərlərdə Elvin Cəfərquliyevin adı Qalatasaray ilə çəkilsə də, Səbail Qaraqabğ oyununa gələn Cimbomun idman direktoru Toral Bayramovla maraqlandıqlarını təsdiqlədi. Detalları keçmədən öncə videonu bəyənməyi unutmayın. Bir neçə gündür Türkiyə və bizim mətbuatda dolaşan Toral Bayramovun Qalatasaraya keçidi ilə bağlı xəbərlər yavaş-yavaş reallaşmağa doğru gedir. Toral Bayramovdan oyundan sonra soruşulanda o fikrinin Braqayla oyunda olduğunu bildirmişdi. Amma Türkiyəli funksioner ölkəsinə çatar-çatmaz açıqlamasında Toralı universallığına görə izlədiklərini və bəyənib getdiyini bildirdi. Onlar millimizin də üzvünü hər iki tərəfta oynaması və Super Liqada yerli statusunda çıxış edəcəyi üstünlüklərinə görə transfer etmək istəyir. Qarşısında çətin Portuqaliya səfəri olmasına baxmayaraq sizcə Toralın Qalatasaray keçidinin baş tutma faizinə qədərdir. Sizcə Qurban Qurbanov üç mövqedə oynamağı bacaran Bayramovu Cimboman qapdıracaq mı? Fikirlərinizi yorumlara yazın. Videoya bura qədər baxdınızsa kanala abunə olmağı unutmayın.